Bizden bizi ahdun ana, gözden bizi ahdun nene, küstüm bu gam lilaneden, karda cedir yattım nene, karda cedir yattım nene, derdin yetişti pay mene, lay lay nene, lay lay nene, lay lay nene. Ay tək nətiz batdun ana, ay tək nətiz batdun nənə, ay tək gözdən bizi yatdun nənə, gözdən bizi nə mənə, küstü bu qəmli lanədən, küstüm bu qəm. Harda gedib? Harda gedib yatdın nənə? Harda? Dərdin yetişdi pay mənə. Dərdin yetişdi pay mənə. Lay lay.